Hörmətli vətəndaşlıq hissiyələrimizi davamlaşdırırız. Bugünkü islah işki mən 23-cü il 4-cü ayla 14-cü günü həbdəgi cümə. Yoxarıda nəmi dedik? Öz çıqalğan Şərqi Türkistan İslam Ərkidi təşkilatını öz işçiqi alğan barlıq terörist güçləgi qatdıq zərb bir işini cümlüdən cüngünü öz işçiqi alğan hər qayıs dövlətlərinin Afganistan bu Afganistan pıralarının orqallarının bir xətərliğini əməli qovdışını ümit qılmaz. 5-ci Cüngü tərəb teröristlərə qarışdırış köp tərəflik əmkarlıqına küçəy içine çakarak kalıdı. Afganistan'da terör ıslahı münasibetlik, bexeterlik meselesinin gövdülük hikayeliğini oyuluşup, xalqara cemiyet köp tereplik, terör ıslahı karıştırış, bexeterlik, hemkarlığını küçəy içi gerek. Karatmalıqı iyi halda Afganistan'da terör ıslahı karışı, Şiltadığan maddi üskine əsvapla, texniki yardımı bilen təminləb, Afganistan'dan universal siyaset yürgüzüşünü qollab, Afganistan'dan yeni bir qatım teröristlerin panalınış makanıga, hərkət qiliş ve tar qiliş makanıga aynlayıp qilişinin olduğunu elişi gerek. 6-cı, Cüngü tərəb Afganistan'da oltıraqlaşqan 3 xil küşləgə həmkarlışıb zərbi bir işini təşəbbüs qılıdı. Demək 4-cü madde ilə 6-cı madde cuma. Afganistan'da oltıraqlaşqan teröristlə, bölgünçilə və radikalistlədən ibarət 3 xil küşlə. Yenilə, Moşu rayon və bütün yer şarığı intayın zor təhdiddir. Cüngü tərəb xalqara cəmiyyətdən Afganistan'ın üç xil küşləgi qat'i zərbi verişini, qollışını, Afganistan'ın aktiv tədbir qollunub, teröristlərin məbləği toplaş yollarını üzüb itişini və teröristlərin adam toplaş yollarını üzüb itişini, çıqıra atlap, qatırap yürüşlərigə, teröristlərə ait video film tarqıtışlərə zərbə verişini, qollışını, Radikalistlikle çekilip, yaşlarını radikallaştırış, teröristlik iddialarını tarqıtışlığa zərbi verişini, kol işini, yuşurunğan teröristlerin yuşurunğan cayları zərbi verişini, kol işini müraciət kılıdı. 7. Cüngü tərəb, Amerika tərəbinə Afganistan'ın münasibetlik məsuliyetini ada kılışını, Eydəkçilik qılıdı. Xalqara cəmiyyət umumi yüzlük mundaq hesablaydı. Afganistan məsələsini peyda qılğıçı Amerika Afganistanın pulunu tutup qaldı. Yəki halda Afganistanğa imborgu yürgüzdü. Amerika Afganistanda insanpərvərlik əhvalını əmli yaxşılamağan taşqi amilinin birisidir. Amerika tərəb Afganistan özgürüşüdün əməli təcrübə savaq elişi lazım. Əgər insanpərvərlik, iqtisadi, bixətərlik xətərləri və xərisləği ciddi qarab, Afganistanın imborgu qılışını dərhal bikar qılıb, Afganistanın mal-mülkünü qaytırıb birib, Üzü Afganistan'a bərgən vədisi bu yüçə, Afganistan'a birdiğən insanpərvərlik yardımını Əməliləşdiriş lazım. 8-ci Cüngü tərəb çət əl köşlərinin Afganistanı sınıb girişiqi qarışdırdı. Burayındakı dövlətlə umum yüzlük mundaq hesablaydı. Ötkən 20 yılda çət əl köşləri Afganistanı hərbi köç bilən arılışıb, demokratik özgərtiş elib verib, Afganistanı hesabsız ziyan və azab uqubət elib gəldi. Onun səlbi təsirini kəlgüsü bir neçə yıllağıca tüyətkili bulmaydı. Afganistanda uzun müddətlik tənşliqini Çıqa aşırışını çıxış noxtısı qılıb, bəzi dövlətlərinin yeni bir qıtım. Hərbi əsləhələni Afganistanğa
Afganistan'ın etrafı diğer aylığa uğurlaştırışı münasebetlik bu devletle teröristle karıştırış meselesi de. Koş ölçem kullanması lazım. Bu devletle teröristle karıştırış meselesi de koş ölçem kullanması lazım. Ve teröristlere yol koyuş arkalık, geopolitikilik, yakırayın karakterlik siyasi maksatlarını işgal aşırmasızlığı lazım. Devamını anlayacağız, hürmetlik vatandaş.